sonra növbəti səhər meydanına yollanır. Bildirirlər ki, burada 2 S1 özü yeriyən artilleriya bateriyasının şəxsiyyəti təlim keçir. Şəxsiyyət tam şəkildə təlimə hazırdır. Və bateriya komandiri onlara təlimin məqsədi qarşıdakı planlardan danışır. Bateriyanın şəxsiyyəti əvvəlcədən hazırlanmış ateş mövqeyinin tutulması və ateş mövqeyində heyətin görəcəyi işlər üzərində məşq edəcəklər. Biz bugünkü dərsdə öz yeriyən artilleriya bateriyasının əvvəlcədən hazırlanmış ateş mövqeyinin tutulmasını və ateş mövqeyində heyətin görəcəyi işi icra edəcək. Bateriyaya diqqət! Təlimat başa çatır. Nizamnamə uyğun olaraq artıq təlimə başlamaq olar. Beləliklə, şəxsiyyətə komanda məntəqəsindən ilk əmr və təlim başlayır. Hər kəs döyüş mövqeyində öz yerini tutduqdan sonra təlimə rəhbərlik edəcək komandirin idarə etmə maşınına hazırlanır. Üçüncü top döyüşə hazırdır. Bölmələr arasında fasiləsiz əlaqə yaratmaq məqsədi ilə rabitə naqilləri qurulur. Bütün bölmələr hazır olduqdan sonra komandir öz maşından heyətlərə istiqamət verir. Bundan sonra isə təlimin əsas mərhələsi başlayır. Sən kəşfiyyat söz mərzi Batırıya dur. Hədəm bindi. Artilleriya batırası. Mərmi qəlpəli fuqas. Patladı cızı qəlpələnə. Atım 2. İndə birlər şıqalası. Nişancı 350 dönmə sola 205 sola 205 taraf çoxu 5 taraf çoxu 5 qarşımızda əsas duran məqsədimiz işğal olunmuş torpaqların düşmən tapdağı altından azad eləməkdir. Bunun üçün biz zabitlər başda olmaqla, komandirlərimiz başda olmaqla əlimizdən gəlməni əsirgəmirik. Lazım olandan da artıq səviyyədə təlimlə məşğul oluruq, əsirgərlərimizi öyrədirik. İnşallah verilən
əmrləri və tapşırıqları vaxtında deyilən səviyyədən də yüksək səviyyədə icra eləməyə hazırlıq. Şəxsiyyətin döyüş ruhu təlimdə də göstərildiyi kimi çox yüksək səviyyədədir. Biz zabitlərimiz də, komandirlər də əlimizdən gələnə qədər çalışırıq ki, o yüksək ruhu daha da yuxarı səviyyədə saxlayaq. Çünki birinci hər şey həll edir, şəxsiyyəti mənəvi psixoloji cəhətdən hazır olmaq. Bu gün öz yeyən artilleriya batareyasının əvvəlcədən hazırlanmış atəş mövqeyinin tutulması, atəş mövqeyində heyətin görəcəyi işləri arzı olaraq göstərdik. 2S1 öz yeyən artilleriya qurğuları ilə silahlanmış bizim batareya mütəmadi olaraq təlimlər keçərək 2-ci Qarabağ müharibəsi üçün hazırlaşır. İnşallah döyüş əmri verildikdə bundan da yüksək səviyyədə 2-ci Qarabağ müharibəsində biz öz silahlarımızı döyüşdə tətbiq edərək düşmənin layiqin cavabını verəcək. İzlədiyimiz bütün təlim prosesləri hərbçilərimizin peşəkarlığının iradəsinin ölçüsü sayıla bilər. Düzdür, bu peşəkarlıq hələ ki təlim meydanı larında tətbiq olunur. Lakin hər birimiz bilirik ki, həmin peşəkarlar döyüş meydanlarında öz sözlərini deyəcəklər. Elə həmin inamla da çəkilişlərimizi yekunlaşdırır və paytaxta qayıdır.